Salam əziz balalar, hər birinizi xoş gördük. Bugünkü izah edəcəyim mövzu ikinci yarım il üzrə summativ qiymətləndirmə üçün tapşırıq nümunələri olacaq. Uşaqlar, mənə rəy bölmələrində testi soruşursunuz. Müəllimə, bu sizin atdığınız test, müəlliməmiz bu testi verəcək. İlk öncə onu qeyd edim ki, xeyr, mənim atdığım sadəcə bir test nümunəsidir. Yəni, bu cür şəkildə olmalıdır, bu şablon test nümunəsidir. Yəni, bizim üçün verilən ki, bu cür testlər hazırlanmalıdır. Lakin, hər bir müəllim özü bunu fərdi şəkildə hazırlanmalıdır. Kiçik summativ qiymətləndirmələri. Amma böyük summativ qiymətləndirmə məktəbin direktoru bir komissiya üzvü təşkil edir. Həmin komissiya üzvləri summativ qiymətləndirməni onlar özləri hazırlayır və müəllimin bu suallardan xəbəri olmur. Və onu direktorun nəzarəti altında bu böyük summativ qiymətləndirmə keçirir. Yəni, bunu mənə sual verirsiniz, yenə deyirəm, hər sinifin, hər məktəbin sualı fərqli olur. Mən sadəcə izah etdiyim test nümunələrdir. Siz baxın bu test nümunələrinə, baxın görün siz bunu edə bilirsinizmi, həllərinə, izahlarına qulaq asın. Görün nə çətinliyiniz var və onu öyrənin. Əsas məsələ o düşəcək, bu düşəcək yox. Əsas məsələ siz test nümunələrini işləməyi bacarırsınızsa, qarşınıza nə cür test çıxmağından asılı olmayaraq siz onu rahat şəkildə həll edəcəksiniz. Əsas odur, izahları diqqətli şəkildə dinləyin. Mən düşünürəm ki, riyaziyyatda yəni necə sual düşməyinin nasıl olmayaraq, əgər sən bir məsələnin həll qaydasını, həlli yolunu bilirsənsə, onu başqa misalda da məsələdə tətbiq edə biləcəksən. Keçək indi birinci sualımıza. 457 rəqəmlə yaz. Çox asan birinci sadə sualımız var. 457 yazdım. Sonra onun mərtəbə qiymətlərini cəmi ilə. 4 dənə 100-ü varsa, 4-ü 100-ə vursam, 400. 400 yazdıq. İndi 5 dənə 10-luq mərtəbə vahidi 5 rəqəmi var. 5 dənə 10-un 50. 7-dən təkliyim də 7. 457. Bu şəkildə yazdıq. Növbəti sualımız belədir. 10-luq mərtəbə vahidi 7 olan ən böyük 3 rəqəmli ədədi yazın. Uşaqlar, ən böyük 3 rəqəmli ədədimiz hansıdır? Təbii ki, hər biriniz deyəcəksiniz ki, 999. Amma bizə burada bir dənə şərt veribdir. Deyir ki, 10-luq mərtəbə vahidi 7 olsun. Yəni, mən bunu nə edəcəm? 10-luğunun yerinə 9 yox, 7 yazacam. Ən böyük 999 deyildir mi? Onun sadəcə 10-luq mərtəbə vahidi istəyir 7 olsun. Mən də oraya 7 yazdım. Bu qədər sadə. Sonra növbəti sualımız belədir. 487 ədədini 100-lüklərə qədər yuvarlaqlaşdırın. Baxıram, təklik, onluq, yüzlük, yüzlüyüm 4-dür. 4-dən sonraki rəqəmə baxıram, 8. Biz demişdik ki, özündən sonra 5, 6, 7, 8, 9 rəqəmləri gələrsə, özündən əvvəlki ədədə bir onluq verir. Yəni, 4-ün üzərinə 1 gəlir. Eləyir 5, yerdə qalan digər 2 rəqəmlərim isə təkliyimlə onluğum 0-a çevrilir. Olur 500. Siz bunu bu cür şəkildə də düşünə bilərsiniz. 487, 500-ə yaxındır, yoxsa 400-ə? Əlbəttə ki, 500-ə yaxındır. Ötürülmüş mərtəbə ilə rəqəmi yazın ki, 3 rəqəmli ədədlərin müqayisəsi doğru olsun. Bura 88-di, qabağını 3 rəqəmli ədəddir. Deyir ki, 224-dən böyükdür. Mən bura 1 yazsam, baxın, 188 olacaq və 188 224-dən böyük deyil. Amma 2 yazsam, 288, bəli, olar. 3 də olar. 388, 4 dolar, 5 dolar, 6 dolar, 7 dolar, 8 dolar, 9 dolar. Məndən deməyib ki, ötürmüş yeri ən kiçik neçə ola bilər, ən böyük neçə rəqəm ola bilər. Mənə deyib ki, hələ müqayisəsi doğru olsun, istənilən bir rəqəm yaza bilərsiniz. Mən mümkün alternativ variantlar yazdım ki, yəni oraya 2-də qoysa doğru olacaq, 3-də qoysa doğru olacaq, 4-də, ta ki bu 9-da daxil olmaqla edə bilərsiniz. Növbəti sualımız. 497-218 cəmin hesablanan iki fərqli üsuluna göstərin. Göstərək. 497-ni məsələsi üçün. Mən bunu 2 vahid artıraram. 2 deyirəm, üzrlü sən. 3 vahid artıraram. Olar. Nə? Olar 500-218. Həmin o artırdığım 3-ü də çıxaram. Eləcə 718-718-də 3 çıxanda 715. Bir fərqli üsulda isə bunu 497-218. 497 yazmalıydım. Bircə saniyə. Bəzən adam orada gördüyü rəqəmi bilə
Tersine yazır. Üzürlü sayım. Baxırıq. Bu sefer 497 ile işim yoktu. O kalsın o. Deməli. 218'i 2 vahid artıracağım. Yuvarlaq rəqim eləmək istəyirəm. 220. Həmin o artırdığımı da. Deməli. Həmin o ikini çıxacağım. 497'nin üstüne 220 gəldiyim zaman eləyəcə 700 deməli 717 717'dən də 2 çıxanda eləyəcə 715. Yəni eyni cavaba gəldi. Birində birinci rəqəmi 3 vahid artırıb sonra 3 çıxdım. İkincidə ikinci toplananın 2 vahid artırdım. Yəni yuvarlaq ədəd elədim. Sonra həmin ikini çıxmış oldum. Yəni iki cür şəkildə edə bilərsiniz. 6-cı sual. Hər birində 8 kiçik qutu olan 20 böyük qutuda neçə qutu var? Bu bir böyük qutunun içində 8 kiçik qutu var. Mənə soruşur ki, 20 böyük qutuda. Yəni 20-ni vuracağam 8-ə. 2 dəfə 8-im 16, 0 da yanına yazdım, oldu 160. Sadə hesablanma. Metro qatarında 347 nəfər sərnişin var idi. Birinci dayanaqda 128 nəfər düşdü. İkinci, deməli, 96 nəfər isə sonra mindi. Qatarda neçə sərnişin oldu? Misalını yazaq. 347-dən birinci düşübdürsə, düşəndən nə olar? Əlbəttə ki, insan azalar. Düşdü, çıxırdı. 17-dən 8 çıxanda deməli 9. Burada qaldı 4-dən bir onluq götürdük. 13-dən də buradan bir onluq götürəcəm. 13-dən də 3-dən də 2 çıxanda 1. Burada qaldı 3. 3-dən də 1 çıxanda 219. Deməli 219. Sonra 96 nəfər mindi. Minəndə nə olur? Üzərinə gəlir 96. 9-un üzərinə 6 gələndə 15 bir ağlımda. 1 ilə 9-u toplasam 11 ağlımda vardı. 11, 2-nin üstə də 1 gələndə bir ağlımda vardı. 315 o da A variantı olacaq. Növbəti suala keçək. 245 çıxılsın kvadrat bərabərdir 100. Misalda boşqanaya neçə olmalıdır? Bunu tapmanın yolu 245-dən çıxacağım 100-ü, tapacağım neçədir? Bu deyəcək 145. C variantı. 9 mərtəbəli binanın hər mərtəbəsində 9 ailə yaşayır. Bu binada cəmi neçə ailə yaşayır? Hər mərtəbədə 4 ailə yaşayırsa 9-u vuraram 4-ə, taparam 36 ailə. 10-cu sualımız belədir. Bu il keçən ilkindən 300 kg çox meyvə məhsul götürdüm. Məlumata əsasən bu ilki məhsulun miqdarını göstərən dəyişən ifadəni yazın. Keçənki mən məhsulu bilmirəm. Uşaqlar, keçənki məhsulu N qəbul edin deyir. Keçənki məhsul N-dir. Bu il isə deyir ki, bu il keçən ilkindən 300 kg çox götürüb. 300 kg çox üzərinə gəlirəm. Yəni bu il daha çoxdur keçənkindən. N üstə gəl 300. Burada başqa hesablamalı bir şey yoxdur. Bizim dəyişən ifadə etməyimizi istəyirdim. Aydanın deyir ki, aydanın uzunluğu 1 metr 35 santimetr olan ipi 5 bərabər hissəyə böldü. Hər hissənin uzunluğu neçə santimetr oldu? Mənim uzunluğum 1 metr 35 santimetr isə onu santimetrə çevirəcəm. 1 metrim 100-dürsə, santimetr isə 35 üstünə gələndə 135 santimetr. 5 bərabər hissəyə bölmək demək 5-ə böləcəm deməkdir. 10-un içində 5 2 dəfə 35-in içində 5, 7 dəfə 27. Deməli, hər hissənin uzunluğu 27 santimetr olmuş oldu. Deyir ki, 12-ci sualda 1 metr 35 santimetr uzunluğu santimetrlə ifadə edin. Bu asan deyilən məsələdə elədik bunu. 135 santimetr. Çünki biləm ki, 1 metrim 100 santimetrdir. 135 yəni 135 edir. 13-cü suala keçək. Lalənin yerinə yetirdiyi bölmə əməlində bölünən 45 bölən 9-dur. Əşrəfin misalında isə bölünən 2 nəfər çoxdur. Bölən isə lalənin misalında olduğu kimidir. Bölmə əməlini yerinə yetirmədən cavablarını müqayisə edin. Deməli, deyir ki, ikisində də bölən eynidir.
Bölünənləri fərqlidir. Bölünənləri birində 45-dir, biri o birinə 2 dəfə çoxdursa, demək mənim alacağım qismətdir. Lalənin cavabı da 2 qat ondan cavabı çox olacaq. Hə, bunu mən şifahi düşündüm. Cavablar baxaq. 45-i 9-a böləndə cavab 5 edər. Əşrəfin böləni deməli Əşrəfin misalında isə bölünən 2 dəfə çoxdur. Deməli Lalənin 45-i 2 dəfə çoxdursa 90 olacaq. 45-i 2-yə vursam 90. Bölən də eynidir 9. 90-ı da 9-a böləndə həqiqətən cavablarımızı müqayisə etsək görürsüz ki, deməli Əşrəfin cavabı Lalənin cavabından 2 dəfə çoxdur. 2 dəfə çox. Yəni onu 5-ə bölsək görərsiz 2 edər. Sonra 120 bölünsün 3, üstəyə yəni 24 bölünsün 3 yazılışını hansı ədədin 3-ə bölünməsi ilə əvəz etmək olar? Bu misalda mən nə edirəm? 120 bölünsün 3, üstəyə yəni 24 bölünsün 3. Yaxşı, burada bölmə məndə ortaq rəqəm nədir? 3. Onda mən 120 ilə 24-ü toplayaram. İkisini bölərəm 3-ə. Onsuz da bölürəm 3-ə. Gəlin ədəd rəqəmləri toplayım. 120 ilə 24-ü toplayım. Yəni 144 bölünsün 3 ilə əvəz etmək olar. Bizdən burada hesablamağını istəmir. Amma siz hesabla edə bilərsiniz. 120-ni 3-ə böləndə 40, 24-ü 3-ə böləndə 8, 48 edər cavab. Bu şəkildə də hesablaya bilərsiniz cavabı da. Amma bizdən əsas istəyir ki, hansı yazılışla əvəz etmək olar. Yəni 144 bölünsün 3. Buna səbəb 120 ilə 24 topladım. Biri var 120-ni ayrıca 3-ə bölürsünüz. 24-ü 3-ə bölüb sonra topluyorsunuz. Biri var ki, rəqəmi birbaşa 144-ü 3-ə bölürsünüz. Biz buna aid ki, yetər qədər misallar düşünürəm ki, keçmişi həll etməkdə problem olmamalıdır. 15-ci suala baxaq. Səlimgil bağlarının 128 kg pomidor, Rəhimgil isə bundan 3 dəfə çox pomidor məhsulu götürdülər. Səlim və Rəhimgilin pomidor məhsulları birlikdə neçə kiloqramdır? Bu tipli suallarda uşaqlar çox var, çox asan şəkildə 128-i vurur 3-ə və cavabı düşünür ki, ancaq budur. Amma orada birlikdə sözünə çox vaxt nəzər yetirmirlər. Nəyə görə? İndi gəlin baxaq. 128-i vururam 3-ə. 8-i 3 dəfə vuranda 24, 2 yadda da 2 dəfə 3-üm 6, 2 dəfə vardı 8, 1 dəfə 3-üm 3. Və 384 cavabı alan kimi tez gedib variantda 384-də görüb, qaçıb onu götürməyin uşaqlar. Çünki bu sizin tapdığınız 384 rəhim gildi. Bizə nə deyir? Bizə deyir birlikdə. Məsələn, həmişə can alıcı yer deyək də sualıdır. Suala diqqət edin uşaqlar. 384 nə? Yəni Rəhimgilinlə mən Səlimgili toplayacağım. 128-i toplayacağım. Deməli 4-8 12 biyatda, 10 biyatda vardı. 11 biyatda, 3-4 biyatda vardı. 512. Doğru cavab B-dir. Keçək növbəti sualımıza. Bir tərəfinin uzunluğu 4 sm, digər tərəfinin uzunluğu 6 sm olan 3 bucağın perimetrini tapın. Uşaqlar, bu sualda çatışmayan yer var. Deyir ki, bir tərəfin uzunluğu 4 sm, digər tərəfin uzunluğu 6 sm olan 3 bucağın perimetrini tapın. Sanki nəsə burada çatışmır. Ya burada ola bilsin, düz bucaqını soruşubdur. Ən azı deyə bilər ki, məsələn, 3 bucaq bərabər yanlıdır. Digər iki tərəfin uzunluğu, məsələn, 6 sm-dir. Nəsə burada düzgün getməyib. Yəni, mən burada deyə bilmirəm ki, hansı tərəf, deməli, əgər bura 6-6, burada 4 olsaydı və yaxud da ki, bura 4, bura 4, bura 6 olsaydı deyəlim ki. Yəni, bizə digər tərəfi verməyibdir. Ona görə uşaq bunu tapmağa nisbətən çətin ola bilər. Mən hər iki variantı yazıram. Bura eləyəcək, bunun P-si eləyəcək. 6 üstə gəl, 6 üstə gəl, 4 eləyəcək, 16. Burada isə P bərabərdir. Deməli, 4 üstə gəl, 4 üstə gəl, 6, 14. Yəni, burada iki cür variant düşünmək olar. Bunu tam dəqiq verilməyib məlumat.
Yəni, üç bucağın bərabər yanlı olduğunu belə qeyd etməyibdir. Yəni, tam dəqiq deyil. Sualda tamlıq yoxdur, natamamlıq var. Bu da mənim özümün yaratdığı bir sual deyil. Keçək növbəti suala. Hansı həndəsi fiqurun bütün üzləri kvadratdır? Bütün üzləri konusda kvadrat deyil, xeyir. Düzbucaqlı prizmada 2 dənə kvadrat var, 4 dənə də düzbucaqlıdır. Amma bütün üzləri kvadrat olan kubdur. Kubun şəklini bilirsiniz də, belə 6 üz olur, bütün üzləri də kvadrat olur. Bu şəkildə. 18-ci suala keçək. Elgin, bu il kitabxanının 10 adda dərslik, 12 adda bədii ədəbiyyat, 3 adda ensiklopediya aldı. Bu məlumatla paraqrafda yerləşdirin. Paraqrafa ad verin. Elgin'in aldığı kitablar verə bilərik. Elgin'in aldığı kitablar. Gəlin baxaq. Dərslik alıb. Sonra ədəbiyyat alıb. Kitablara ad verim. Bir də ensiklopediya alıbdır. Və biz indi bunu paraqrafda göstərməliyik. Baxaq, dərsliyimiz inki nə qədərdir? Deməli, 10 adda dərsliyi alıbdır. Deməli, dərsliyi olacaq bu. Və bunu belə rəhləyəcəksiniz. Ədəbiyyatımız nə qədər olub? 12 olubdur. Ədəbiyyatda 12 çəkəcəyik. Belə rəhləyəcəksiniz. Rəngbərəng eləsəz daha məqsədə uyğundur. Sonra ensiklopediya isə 3 dənə alıbdır. 3 dənə götürüb belə rəhləyəcəksiniz. Bu şəkildə paraqrafımızı qurduq, adlandırmış olduq. Keçirik növbəti sualımıza. Saatların əqrəbə verilən vaxta görə çəkin. 14-15. 14-15 günorta vaxtı nə deməkdir? Yəni, 3 eşdib 15 dəqiqə. 3 tamama keçməyibdir. Elə 2 tamamdan saatımız çəksən burada. 2-dən biraz keçibdir, meyillənibdir. Balaca saat əqrəbim. Dəqiqəm isə 15 dəqiqə. 5, 10, 15. 15 dəqiqəm hara düşəcək? Bura düşmüş olacaq. Deməli, bu balaca əqrəbimdir. Balaca qalınlığı. Uzun əqrəbim isə dəqiqəni göstər. 15 dəqiqə. 4-ün yarısı. 4-ün yarısı o deməkdir ki, hələ 4 tamam olmayıbdır. Saat 3 ilə 4-ün arasındadır. Əqrəbim, balaca əqrəbim. Yarısı da 30 dəqiqə deməkdir. 30 dəqiqəm də 6-nın üstündə durur. Uzun əqrəbim isə 6-nın üstündə durmuş olacaq. Elə elədim ki, 31 dəqiqə görün, düz 6-nın üstündə çəkməliyə əslində yalsa. Yəni, beləm düz 6-nın üstündə durmalı bir dəqiqə. Keçək növbəti suala. Nərgiz xanım 75 şəkər bura pişirmək istəyir. O şəkər buralardan 35-ini artıq pişirmişdir. Nərgiz xanım neçə şəkər bura pişirməlidir? Ki, deyir ki, hansı tənliyi həll etsəz, Frəngiz xanımın pişirəcək şəkər buranın sayını taparsın. 35 ilə 75 toplasam, xeyr, bu doğru olmaz. Çünki ümumilikdə bu 70, yəni cəm olaraq 75-ini pişirmək istəyir. 35-dən en çıxsaq 75 edir. Xeyr, bu fikir də doğru deyil. 75-dən en çıxsam bərabər edir 35, bəli, bu doğrudur. Yəni 75-dən 35 çıxsa taparsınız 40. Yəni 75-dən də həqiqətən 40-ı çıxsa görərsiniz ki, 35, 70 olacaq. Yəni doğru olan C variantı olmuş olacaq. Bu günlük bu qədər. İnşallah çalışacağım sizin summativ qiymətləndirmələrinizə qədər müxtəlif testləri özüm də hazırlayım. Onların da izahlarını verim ki, siz də summativ qiymətləndirmədə yaxşı iştirak edə bilərsiniz. Bunun üçün kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi, like etməyi unutmayın ki, biz də yeni videolar çəkək. Bu günlük bu qədər. Hələlik.